Füzuli rayon sakini Nur Əhməd Vəliyev bu fotoları 1992-ci ildən çəkməyə başlayıb. Özü də həm döyüşüb, həm də fotolar çəkib. Birinci Qarabağ müharibəsinin iştirakçısı olan Nur Əhməd Vəliyev qanlı qadalı günləri əks etdirən fotolarını Zəfərə aparan yol layihəsi çərçivəsində sərgiləyib. Və öz sərgimlə birlikdə o dövrdə 90-cı illərdə çəkdiyim sərgi ilə birlikdə gəlmişəm. Çox qürurluyam. Mən həvəskar fotoqraf olmuşam. Bu şəkilləri çəkəndə də heç mən peşəkar fotoqraf deyiləm. Yəni gənc yaşlarımda çəkmişəm. Döyüşçü olmuşam və eyni zamanda döyüşə bu anları, yəni xidmət elədiyim vaxtı 92-ci ildən 96-cı ilə qədər, şans ki 96-cı ildə tərxis olmuşam. Eyni zamanda o fotoları mən çəkmişəm. Abşeronda keçirilən tədbirdə müstəqillik dövründə çəkilmiş fotolar və müxtəlif səpkili kitablar da sərgiləndi. Abşeron rayon icra hakimiyyəti, Gəncə qarnizonu, İdeoloji və Mədəniyyət Mərkəzi və Abşeron Xızır Regional Təhsil İdarəsinin Abşeron Təhsil Sektorunun birgə təşkilatçılığı ilə toplanan ümumilikdə 7000-dən çox kitabın sərgisi təşkil olundu. Zəfəri aparan yol layihəsinin müəllifi Sevda Qurbanova belə aksiyaların keçirilməsini əskərlərimiz üçün faydalı hesab edir. Bizim zəfər yolumuzda yazılan kitablarımızı əskərlərimiz üçün topladıq. Biz bir neçə rayonda bu layihəmizi qeyd etdik. Bugün də Abşeron rayonunda qeyd edirik. Maşallah, kitablar çox toplanıbdı. Bilirəm ki, əskərlərimiz üçün çox xoş olacaq. Həmişə oxumaq lazımdır, öyrənmək lazımdır. Əskərlərimiz üçün də təbii ki, onların asilə saatlarında səmərəli keçsin, vaxtları gözəl keçsin deyə kitablar mütləq ki lazımdır. Və bu da gözəl bir layihədir, gözəl bir işdir ki, bizim insanlar, özlərinin vətənpərvər ruhda olan insanlar hansı ki kitabları göndərirlər əskərlərimiz üçün. Ünvanlardan məktublar yazılan Azərbaycan ordusunun qəhrəman əskərlərinin sayəsində vətənimizin ərazi bütövlüyü təmin olundu. Rəşadətli ordumuz vətən yolunda şəhidlər verdi, əskər və zabitlərimiz bu yolda qazi oldular. 44 günlük vətən müharibəsində xalqımız öz torpaqlarını işğaldan azad etməklə tarixinin ən şərəfli səhifəsini yazdı. Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin iradəsi, ordumuzun qüdrəti və xalqımızın sarsılmaz birliyi qarşısında düşmən məğlub oldu. Vətən müharibəsində qazanılan və xalqımızın hər il iftixar hissi ilə bayram günü kimi qeyd etdiyi möhtəşəm zəfər Azərbaycan tarixinin səhifələrinə qızıl hərflərlə həkk olunan ən böyük hadisədir. Tədbir iştirakçıları Azərbaycan ordusunun sıralarında xidmət edən əskərlərimizə məktub vasitəsilə ürək sözlərini ünvanladılar. Aksiya müddətində Abşeron rayonundan toplanan elmi, publisistik, bədii və digər janrlarda olan kitablar və yazılan məktublar işğaldan azad edilmiş ərazilərdə xidmət edən əskərlərimizə çatdırılacaq. Elgiz Mahmudov, Abşeron.